ve Amerika devamlı Türkiye ile Yunanistan arasında bu cür gerginliklere kritik anda öz müdaxilələrin eləyib. Kanunçun efirində Rüfət Muradlının təqdimatında yayımlanan açıq söz verilişinin bu dəfəki qonağı siyasi şərhçi və Kapsam Araşdırmalar Mərkəzinin sədri müavini Nazim Cəfərsoy idi. O, Türkiyə və Yunanistan arasında olan gərginlik və bu gərginliyin müharibəyə çevrilib-çevrilə bilməyəcəyi barədə öz fikirlərini bölüşüb. Ətraflı müsahibəni izləyək. Çox əhəmiyyətli olur. Heç kim uduzacağı müharibəyə girməz. Burada çox aydın görünür ki, Yunanistanın Türkiyə qarşısında şans yoxdur. Çox net bir yarışmada. Dolayısıyla Yunan tərəfinin də hər nə qədər müəyyən gərginlik başta biraz artırma kimi bir fon olsa da uduzacaqları bir müharibənin nəticəsi Yunanistan üçün fəlakət ola biləcək bir müharibənin baş vermə ehtimalı Yunanistan tərəfindən ritorik olaraq aktual kimi görünsə də praktikdə Yunanistanın özü üçün çox böyük bir strateji fəlakət mənasına gəlir. Bu birinci məqamdır. Məsələnin birinci hissəsidir. İkinci hissə ondan ibarətdir ki, Türkiyə ilə Yunanistan hər nə qədər ciddi gərginliklər də yaşasalar, ikisi də qərb blokunun içərisində yer alırlar. Həm iqtisadi model baxımından, həm siyasi model baxımından Yunanistan Avropa Birliyinin üzvüdür. Türkiyə də Avropa Birliyinin hər nə qədər problemli bir Avropa Birliyi prosesi, müzakirə prosesi yaşasa da, əldildi, qapıda gözlədilsə də, bir Avropa Birliyinin namzəd ölkəsidir bu fondan və çox daha önəmlisi iki ölkə qərbin ən əhəmiyyətli bloku olan, hərbi bloku olan NATO-nun üzvüdür. Dolayısıyla hər ikisi arasında bir blok verir. Dolayısıyla müharibə demək həm də bu NATO blokunun darmadağın edilməsi alması mənasına gəlir. Bu mənada Türkiyə-Yunanistan gərginliyinin müharibəyə dönüşməsi NATO-nun da heç arzu eləmədi. Xüsusən NATO-nun əsas lider ölkəsi Amerika, ABŞ-nin heç arzu eləmədiyi bir məsələdir. Və Amerika devamlı Türkiyə ilə Yunanistan arasında bu cür gərginliklərə kritik anda öz müdaxilələrini eləyib. Məsələn, Qardaş böhranı bunların kritik nöqtələrindən biridir. Zaman zaman Ege adaları üzərində bu gərginliklər onu çox ciddi şəkildə artır. Düzdür, bunu əngəlləyə bilmədiyi dövrlər də olur. Məsələn, 1974-cü də Kıbrıs Barış Hərəkatı, məsələn, bunun klasik nümunələrindən biridir. Ancaq bugünkü mənzərədə həm Türkiyə, həm Yunanistan demokratiya ilə idarə edilən ölkələrdir. Beynəlxalq münasibətlərdə belə bir yanaşma var. Demokratiyalar bir-biri ilə adətən müharibə eləməzlər. Ya da eləməməyə çalışırlar. Hələ ki, bunun bu tezisin əleyhinə bir tezis ortaya qoyulur. Demokratiyalar diktaturalarla mübarizə aparırlar. Avtoritar rejimlərlə müharibə aparırlar. Onlara qarşı müəyyən əməliyyatlar. Ancaq iki demokrat ölkənin bir-biri ilə müharibə eləməsi, çünki o demokratik ölkələrdə xalqlara hesabatlılıq məsələsi var, diplomatik müzakirələr var, biraz əvvəl dediyimiz kimi Amerika və NATO faktoru var. Dolayısıyla bütün bu faktorlar fonunda müharibənin olması hər iki tərəfin əslində bu sahib olduqları rejimin bənzərliyi baxımından da, model baxımından da çox arzu edilə bilir, bir medal kimi görülmür. Amma ortada nə var? Kontrollu bir gərginlik var. Xüsusən İki ölkə arasında bir müharibənin çıxması bir qlobal hadisə ilə də çox yaxın əlaqəlidir Rəfət bəy. Çünki hal-hazırda siz də bayaq biraz əvvəl vurguladınız. Türkiyə ilə Yunanistan arasındakı müharibə Ukrayna böhranı, Qərblə Rusiya arasında böyük bir gərginlik yaşanır ki, Qərb Amerika liderliyində bir araya toparlanmışkən, bir yerə yığışmışkən və Rusiya ilə hədəf almışkən belə bir müharibə olması qərb cəhəsini darmadağın eləyər. Bu, Amerikanın qətiyyən arzu etmədiyi bir şeydir.